çox asan bir şeydir. Heç də gözünüzü şişirtməyin. Çox çətindir deyənlərdən uzaq durun. Çətindir, yəni asan nə var ki burada? Yəni sizə çətindir deyəndə deyin ki, asan nə var ki? Azərbaycan dili bəyəm elə bilirsiniz, rus sektorunu öyrənmək çox asandır. Asandıırmı? İngilis dili asan da olur öyrənmək. Hansı dil asandır öyrənmək? Bəlkə alman dili asandır, bəlkə Çin dili asandır. Hansı dili öyrənmək sıfırdan asan olur. Heç bir dil asan deyil olar. Yəni ki, rus dili çox çətindir. Mən başa düşmürəm hansı dil asandır. Biri mənə desin ki, bu dil asandır. Hər bir şeyin öz çətinliyi var və bu normaldır. Amma ki, mümkünsüz deyil. Əgər mümkünsüz olsaydı, yəni bu dünyada bu qədər, ümumiyyətlə bu qədər yox. Bir-iki dənə olsun. Tərcüməçi olmazdı, lingvistlər olmazdı, poliglotlar olmazdı. Yəni ki, qorxuzmun özünüzü. Hamını göndərin, oturun dilinizi öyrənin, xarici dil öyrənin. Yəni hər nə demirəm sırf rus dili. İstər ingilis dilini öyrənin, istər alman dilini öyrənin, istəyirsiniz rus dilini öyrənin. Rus dilinə plusları nədir? Ədəbiyyatı. Mən deyərdim ki, ədəbiyyatı. Ədəbiyyatın orijinalını oxumaq nə desəz dəyər. Dostoyevskini, Çexovu, Puşkini nə desəz dəyər.